Azərbaycan Respublikası Prezidentinin köməkçisi. Azərbaycan Respublikası Prezidentinin administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev Rusiya sülh məramlılarının Azərbaycan ərazisindən çıxarılması barədə məlumatla əlaqədar Azərtacın suallarını cavablandırıb. Mediada gedən məlumata və Rusiya Federasiyası tərəfindən verilmiş rəsmi açıqlamaya görə Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlılarının çıxarılması prosesinə başlanmışdı. Bu məlumatı necə şərh edərdiniz? Sualına Hacıyev 2020-ci il noyabrın 10-da imzalanmış üç tərəfli bəyanata əsasən Azərbaycan Respublikasının ərazisində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya Federasiyası sülh məramlılarının ölkəmizin ərazisindən vaxtından əvvəl çıxarılması barədə hər iki ölkənin ali rəhbərliyi tərəfindən qərar qəbul edilmişdi. Artıq proses başlanılmışdı. Azərbaycan və Rusiya Müdafiə Nazirlikləri həmin qərarın icrası ilə bağlı müvafiq tədbirləri həyata keçiriblər, deyərək cavab verib.